Salam əziz izləyicilər, əziz qardaşlar. Xoş gördük hər birinizi. Əziz izləyicilər, bugün fevralın 4-ü 2024-cü il. Füzuli Mal Bazarından hər birinizi salamlayıram. Masallı, Lelik, Lənkəran, Cəlilabadda olan izləyicilərimizi salamlayıram. Hacı Qabulov, Siyəzəndə olan izləyicilərimizi salamlayıram. Şirvan, Göygöl, Göyçay. Hacı Qabulda olan izləyicilərimizi salamlayıram. Kim izləyirsə yorumda öz fikirlərini gözləyirəm. Əziz qardaşlar, əziz izləyicilər. Kanalımıza da abunə olun, videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Salam Mölökü qardaş, bərəkətli olsun, Allah bazarınızı versin, xeyirli uğurlu olsun inşallah. Bunlar erkəkdir, dişidir. Erkək də var, dişi də var həm. Erkəklər neçəyədir, dişilər? 13.50-yə, 11-ə. 13.50-yə, 11-ə. 11-ə. 11-ə bu da. Bunu 9-a deyirik. 9-a deyirsiniz. 8.50-yə də dişini deyirik. 8.50-yə də dişini deyirsiniz. Qəşək, qəşək, qəşək. Qəşək. O ala neçəyədir, ala. Qaqa bu ala neçəyədir? 12.50-yə deyirik, simental. 12.50-yə deyirsiniz, simental. Ələqə nömrəmizi də qeyd edək. 050 447 0407. Kim almazsa ələqə saxlaya bilər. Allah bazarınızı versin. Allah sənin də canını sağ eləsin qardaş. Çox sağ ol, var ol, minnətdarım. Hər videolarına baxır, səni bəyəndəm. Buyurun, baxın, o belə danalar var. Qardaş, bunlar neçə iləndir? Bunlar əmi, bax, bu balacalar deyə bax, buradan belə. Hə. Ora qədər? Bunlar 11.50 ilə deyilir. 11.50 ilə, erkək damısı? Hamısı erkək. Bu üç dənələr neçə? Bu üç dənələr deyil, 14.50 ilə deyilir, aşağı yerdə var. 14.50 ilə deyilsiniz, aşağı yerdə var. Hər bazarda bu qazellər bura, deyə qazellə çək, bu qazellə çək. Bax, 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 bax. Bunlar neçə oldu? Bunlar? Bu 13.50-yə. Bəli. Bu da 11.50-yə. 11.50-yə. Ələqə nömrəmizi bir də deyək. 050, 447, 0407. Hər bazar bu iki qazellə burada olur. Allah bazarınızı versin. Bərəkətli olsun qardaş, Allah bazarını versin. Çox sağ ol, çox sağ ol. Neçə ilə deyirsin malları? Hansını deyirsən? Deyə bu qaranı. 18-ə. Bu boz? 19-a. 19-a, o qara? O da 50-dir. Neçəyə deyir? 18.5-a. 18.5-a. Bu erkək. Kriyevəlinin malları da, Allah canını sağ eləsin. Ödü burada yoxdur, şəhərə girib. Çox deyə onun malı. Maşallah olsun. Hətta bir 140-150 baş var əlində. Maşallah olsun. Bizi Bakıdan, Sumqayıtdan izləyən izləyicilərimizə salam olsun. Allah hər birinizin canını sağ eləsin. Tovuzdan, Gədəbəydən, Qazaxdan izləyən izləyicilərimizə salam olsun. 1000 manata deyirsən. Bu nədir belə? Boğazlı, ətlikdi. Bordaqdır. Bordağa gedir. Bəli, bəli, bordaqdır. Alan olsa neçəyə verərsən? Alan olsa 950. Allah bazarını versin, baba. Sağ ol. Hörmətli qardaşlar, baba, belə bozqulaq bir dənə erkək dənə var. Qardaş 18. Yarıma deyir. Və bunların üçündə 18 yarıma deyir. Aşağı yerləri var. Təmiz bozqulaq. Qardaş, bərəkətli olsun. Allah bazarını versin. Neçə ilə deyirsən bu danaları? Bunları 21 ilə. 21 ilə. 5 dənədir. Nə qədər ətlər olar təxmini?
Baba necəsən? 90. Necə yerə? 160. 190, 160, 140 kilo ətləri var. İkisi də o tərəfdədir də yəqin. Bunlar da yeni qiymətli qardaş. Topa 21-dən deyiz. 5 dənə maldır. Nömrə qeyd edək. Ha, necədir? Ha, gəlsə sonra. Qodiyəm nömrəni. Qardaş, ola bilər biri alar da. Moralı bir. Alıb atarsan kəsərsən. 232 84. Nəsə? 83 84. 83 84. Yəni sonra da burada çəkir. Kardeş bərəkətli olsun. Allah bazarın versin. Balalıdır da. Neçənci balyadır? İkinci. İkinci bala. Südü nə qədər olur belə danalı? 6-7 litr. 6-7 litr. Neçə aylıq olar onun balası? 5 aylıq. Boğazlığı var? Ha, boğazlığı. Boğazlığı. Hər var. Qiymət neçə dedin? 25-ə deyirsiniz. Alan olsa razılaşma yer olar. Olar. Nömrə qeyd edə bilərik. Əlaqə nömrəsi qeyd edə bilər. De. 050 602 0497 0497. Alan olsa razılaşma yeri var. Razılaşma yeri də var. Kim almaq istəsə heyvan sahibindən əlaqə saxlaya bilər. Balası da dişidir. Super mallı, qara mallı, baxın. Cins mallardan. Əziz qardaşlar, bu belə bir dana var. Qardaş 3500 manata deyir. Super heyvandır. Elə kefin istəyən mallı. Arxası enli mallardandır, baxın. Maşallah olsun. Ay, kəsmişsən, tanrı. Oya. Xal kəsmişsən, tanrı. Bəh. Nə gözəl, nə gözəl. Super, şefin istəyən mi? Bax. Qardaş, bərəkətli olsun. Allah pazarın versin. Neçə edəyiz bu danalı? Həmin neçə edəyirsən? 25-ə simentallı da. Nə qədət olar həmin? 200-dən artıq. 200-dən artıq. Allah pazarın versin. Çabit. Hörmətli qardaşlar, bu belə bir simental var. Əmi 27-yə deyir. 250 kilo da əti var deyir. Buyurun bax. 250 olar. Anladı. Ha, bu da olsun bu. Olsun. Qardaş, bərəkətli olsun. Xoş gəldin. Allah pazarın versin. Xoş gəldin. Neçəyə deyirsən bu danalı? Erkəkdir bunlar. İkisi də. Neçəyə deyirsən qadana? Bunlar ikisində 15 yarımdan. 15 yarımdan. Erkək danalardır. O da sizindir də. O da sizindir. Alan olsa razılaşma yeri olar. Bordağa gedən mallardır da bunlar. Dördü də bordağa gedən maldır. Nömrə qeyd edə bilərik qardaş. De. 051. 724. 41. 49. 4 dənə maldır. Kim almaq istəyirsə qardaşla əlaqə saxlaya bilər. Özə super mallardır ha. Bordağa gedən qaradanalar. Beyləqan malıdır da. Bax, mən belə olmalıdır da. Şşş, baxın. Eha. Ba. Beyləqan malıdır. Bax. Gördü də beyləqan malıdır. Elə bilən bunların yaşı tamam olmaz. Yox. Yaş tamam deyil. Bax. Bir də qardaşın əlində. Ba. 8 aylıq. 8 aylıq. Baba 4 dənə maldır. Kim almaq istəsə qardaşla əlaqə saxlaya bilər. Təcili satılır. Hörmətli qardaşlar, bu belə erkək danalar var. Qardaş 22 ilə deyir bunları. 30-sə də bunu deyir. Hə, 30-sə bu oldu. 3300. Bu nə qədət olar həm oğlu? Onun 290 ardı. 290. Bu qaralar nə qədər gələr?
180, 170. O boz? O boz geçer haradasa o 300'den yukarı. Ne seviyesen kıymetli? 3400. 3400. Salam aleyküm kardeş. Bereşatlı olsun. Sağ ol kanka, Allah kömen olsun. Allah pazarın versin. Sağ ol, sağ ol. Neyseyle deyiz kardeş buradan alalım. 13'le deyirim ama 13 üstte. 13'le. Hamısı dişidde. Neden? Hamısı dişidde. Hamısı dişidde maçı. Hamısı 4 ayın bak yem yemiş taralarda. Ancak arpa yem. Ne kadar olur? Harca 105 de gelen var. 110 da gelen var. Ama üst üste 13'le deyirim. Kanka bu erkekler neyseydi? Neyseydi o erkek? 17 ya. Yok düz deyiz. Ben karşı ederim. Kıymetin düz deyiz. Neyseydi erkek? 13'lü. 13'lü. Ben oğlu bu neçiyadı? Sen düşmü, senin rahat olma. Neçiyadı bu? Baka suyunum ayarlanmadı. 13'e değil. 13'e değil. Dişi de. He? Dişi de. Ben suyunum ayarlanmadı. Bu da ki bak indi o aradan. Hem oğlu bu neçiyadı sen hem oğlu kadın al. Neçiyadı sen. Bu ne? Bilmem sen. Hem oğlu bu 16'ya değil. 16'ya dişi değil. 130'ya saçısı var he. Dişi de. Kana çarptı sürdü. Sürdü değil mi? He he Allah pazarım versin. Aziz kardeşler, bu bir erkek danalar var. Kardeş 2300 manattan değil. 2 tane danalı. 1, 2. Biraz açak mı işte? Ha. 140-145 kilovatı var. Kardeş 19'a değer aşağı yerde var. Şey. Allah pazarın versin kardeş. Salam kardeş, bereketli olsun. Sağ ol, Allah kardeş, pazarın versin. Sağ ol, var ol. Bu temiz boz kulaktı da. Boz kulaktı, beylegan malıdı, dünya mallar kendi. Bəli. Baka da bilirsin baba, bu temiz boz kulak malı. Neyse neysen bunu kardeş? 19'a diyerek 18-70'e veririm. 18-70'e verersin. Bəli. Bu tumluqdu da yani. Bəli, sırt temiz tohumluq. Tohumluq malı. Neyse yaşı var bunun? Yaşını hala tamam eləmiyor. Yaşını tamam eləmiyor. Bir tane alaka nömrəmizi de qeyd edelim. 0-50-386 0-50-386 34-86 Aziz kardeşler, aziz müştəlilər. Yani bu mal təkəm seyrək çıxır da bazara. Bazarda belə mal, ne deyim, o 10 bazardan biri olur. Kim almaq istəyirsə, kardeşlə alaka saxlasın. Bak, təmiz boz qulaq maldır. Baxa da bilərsiniz. Görsün də. Boynunu, buxunlu maldır. Hələ bir yaşı yoxdur kardeş deyir. Baxa bilərsiniz. Kim toxumluq almaq istəyirsə, qardaşla əlaqə saxlaya bilər. Əlaqə nömrəsi qeyd olundu. Göstərən amaldır. Elnur müəllim varlı sortundandır. Maşallah olsun. Elnur müəllim. Bak, duruşa bax. Allah pazarın versin, qardaş. Ya Allahın adı, neçəyə deyirsən? Baba, neçəyə? 3400-ə. 3-ün? 3-ün 3400-ə. Biri erkək, ikisi dişi, elə mi? Üçü de dişi. Üçü de dişi. Kapında var olan budur. Allah pazar mıyız? Aziz kardeşler, aziz müşteriler. Bu böyle danalar var. Kardeş 13'e bunlar deyir. 13'e de bunlar. 13'e de bunlar. Kapıda var nömrə qeyd eləyə. Nömrəmizi qeyd eləyə. Maşallah olsun. Allah bərəkət versin. 50 ilə. 050. 302. 302. 59. 59. 58. 58. Kim almaq istəyirsə qardaşla əlaqə saxlaya bilər. Qapısında da bir 20 baş var. Amma çəkin. Qardaş bərəkətli olsun. Allah bazarın versin. Sağ ol. Neçəyədir bu danamızın qiyməti? Danamın qiyməti 14.5. 14.5. Həmiz sütlükdür. Həmiz sütlük malı da bu? Bəli, bəli.
Neçə aylıqdır bu? 10 aylıqdır. 10 aylıqdır. Yaşı yoxdur hələ. Yox, yox, 10 aylıqdır. Xorişdəndir bu? Həmin Xorişdə. Həmin Xorişdə. Alan olsa şay yer olar. Güzel şəhər. Allah. Nömrə qeyd edirsə? 051. 051? Bəli, bəli. 541. 541. 4101. 4101. Kim alırsa əlaqə saxlaya bilər. Baba bərəkətli olsun. Allah bazarın versin. Neçədir bu danalarımızın qiymətləri? 14 ilə deyirsən. Neçə? 11.30 ilə. Hə, 11.30 ilə deyirsən. Erkəkdir bunlar. Erkək. Aşağı yerlərdə var. Buyurun, baxın. Erkək danalar. Var maşın tərəfdə? Yoxsa budur? Olan budur. Allah bazarın versin. Bərəkətli olsun qardaş. Allah bazarın versin. Allah köməyin olsun. Neçəyədir bu danalarımızın qiymətləri? De bu balaca. Danalar bərklər bağlamağa gedən danadır. Hə, yəni bordağa gedən bu. Onlar 15.5-dən deyirəm. Onbağınkıların birin 23.50-yə deyirəm, birin 22.50-yə deyirəm. Kəskilikdir də onlar. Hə, onlar kəskilik. Nə qədər tolar var bunu? Onlar haradasa 180 kilo, 185 kilo. Obisi? Obisi onlar bəlkə də 175 kilo. 175. Nasıl olur? Qapında varsa nömrə qeyd elə. Qapımda var, hardasa bu meşəyin başında var, hal-hazırda köy satdıq. Bu kəskiliyə dediklərimdən bunlardan yekədir. Və? Çəki ilə verərəm 12 manatdan. Elə mi? Hə. Nömrəmizi qeyd edəyək. 050-965-99-91 050-965-99-91 91. Kim almaq istəyirsə qardaşın 20 başda qapısında malı var. Bəli, bəli. Almaq istəyənlər heyvan sahibindən əlaqə saxlaya bilər. Bundan köydür də deyirsən qapıdakılar. Hə, qapıdakılar bundan alır. Hə, bundan köydür.